Balan şəhid oldu, igid anası. Heyranam gücünə, dəyanətinə. Poladdan mı, dəmirdən mi mayası? Yoxsa ana nigardan, ya həcərdən? Qurban qeyrətinə, şəhid anası. Bəslədin südünlə göz bəbəyini, hələ doymadığın ciyar farəni, öyrədib mərdliyi, haqqı, hünəri, vətən çağırışına sən yola saldın. Şərəf abidəsi, şəhid anası. Ağartdın saçları, çəkib möhnəti, əymədin o məğrur başı, qaməti, yetdi şəhadətə oğlun can parçan. Gizlicə sızladın, çəkdin həsrəti. Qurban göz yaşına, şəhid anası. Qovuşdu cənnətə cəngavərlərin, Azərbaycanımın cəsur anası. Baş əyir qarşında eyliyim millətim. Qəmin qəmim olsun, dərdin öz dərdim. Sızlayır qəlbimiz, şəhid anası. Nə desəm, nə yazsam yetmir sözlərim. Şəninə qoşduğum tərifim, şeirim. İnan, aciz qalır bəzən qələmim. Səndəki bu əzmi, bu mətanəti tərənnüm etmək üçün, şəhid anası. Dağ qartalı canavar, vətənin vuran qolu. Səngərdə düşməninə qorxulu yuxu olan, qoxlayaraq ətrindən hələ də doymadığın şəhidimin anası. Mübarizin, Poladın, Xudayar, Cəbrayılın, Murad, Orxan, Elmirin, nur üzlü, gül qoxulu, şəhidimin anası. Sən şəhidlər anasısın.